Ona görə ki, seçkiyə getməsən, o vaxt boykot olur. Seçkiyə gedirsənsə, boykot ola bilməz. Mümkünatı yoxdur. Bu gün vətəndaşlar arasında sorğu keçirdik. Görəsən, indiki siyasi vəziyyətdə müxalif partiyalar seçkiyə getməlidirmi, yoxsa seçkini boykot etməlidir? Ona görə bu zorakılığın qarşısını alınmalıdır, gec-tez. Bir nöqtə qoyulmalıdır. Sizcə ölkəmizdə seçkilər şəffaf şəkildə keçirilir? Xeyr. Siz seçkidə iştirak edirsiniz? Xeyr. Zorakılıq deyəndə rüşvətxorluq baş alıb gedir. Özüm xəstəyəm, şəkər xəstəsiyəm. Getdim Respublika balnisəsində 20 yan var. Pulsuzna problemə verdilər Bərdə rayonundan. Gəldim, düşdüm, 500 manat mənim pul ziyana düşdü. Hamı ki, pulsuz olunmalıdır. Hamısı öz başınalıq. Zorakılıq baş alıb gedir. Bunlar Allahdan qorxmurlar. Ya bağlayırdım. Əminəm ki, nə? Altını buradan verir. Əminəm ki, nə? Gedəcək. Çünki bu hakimiyyət işləyə bilmir. Ölkənin gələcəyinin hastalığı müxəlif heç birində. Evet. Çünki bunlar tağut rejimidir. Seçkilərdən hansı partiya liderinə səs verərsiniz? Mən? Birbaşa Əli Kərimov. Nə seçki gözlənir ki? Bəlkə də sonda bələdiyyə seçkiləri. Hə, seçkiyə getmək lazımdır. Niyə? Nətər niyə? Mən belə hesab eləmi, getmək lazımdır. Müxalifət də o birisi də, hə? Ölkəmizdə seçkilər şəffaf şəkildə keçirilir. 100% inanmıram. Bilmirəm ki. Siz özünüz seçkilərdə iştirak edirsiniz? Xeyr. İştirak edirsiniz, niyə? Sizcə ölkəmizdə seçki şəffaf şəkildə keçirilir? Bilmirəm, deyə bilmirəm, yəqin ki. Hər ölkədə, Şəmkirdə. Yox. Nə fikirləşdiniz? Fikrim yoxdur bu arada. Siz özünüz seçkidə iştirak edirsiniz? Yox. Niyə? Seçiləsə adamlar, onsuz da bizim dediyimiz adamlar seçilmirsə boş-boşuna niyə gedirik seçki? Yəni sizdə seçkilər şəffaf şəkildə keçirilmir? Yox. Partiyalar seçkiyə getsə də getməsə seçki olacaq. Xalq ən çoxu o ki, öz dövlətin başçısını sevir, istəyir, əksəri. Kim istəmirsə özü bilər. Mehriban xanım nələr eləmir Respublika üçün? Mehriban xanım Allah ona can sağlığı versin. Mehriban xanım həqiqətən deməli vitse-prezidentə dəyər. Gələcəkdə də indi o vəzifəli adam olacaqsa özü bilər. Əslində olanla heç maraqlanmıram, ancaq müxalifət hər yerdə, dünyanın hər yerində var da. Yəni, olmalıdır. Demokratiya odur, seçkiyə getməlidir. Niyə? Cəmaatın müxalifətə gəlir, cəmaat təmsil edirsə getməlidir. Qazana bilərsə qazanmalıdır. Sizcə özünə yer tutmalıdır. Şəffaf şəkildə keçirilir. Vallahi gedib özüm mən şəffaf səsim verib gəlirəm. Mən orada cəmaatı yoxlaya bilmərəm, məsəl keçirir. O səlahiyyətimi heç kim vermiyor. Nəticəsindən razı qalırsınız sonra? Nə deyim oğlum, mən bilmədiyim şey nə deyim. Mən özüm gedib səsimi verirəm, gəlirəm. Sizin... Hansı da səs verirsiniz? Onu deyəmirəm. Lazımdır, xanımlar, xanımlar. Nəyik? Biraz fikirləşmək lazımdır ki, görün mən indi bayını gəlir. Bəlkə bir 3-4 gün bundan qabaq heç kimin də xəbər olmadan narazılıq olub. Məsələ, belə bir başa düşürməmək olubdur və burada da müəyyən şeylər üzə çıxıbdır, xoşa gəlməyir. Məsələ, mənim fikrim odur ki, eləliyək ki, xoşa gəlməyən olmasın. Xalqımız gözəl xalqdır, cəmaatımız gözəl cəmaatdır. Mən bunu deyə bilərəm, valla nə deyəm, xanım sənə. Sizcə müxalif partiyalar, müxalif, mən heç bir partiyanın üzvü deyiləm. Ancaq Azərbaycanın adamlarından. Mən burada Ağsaqqallar Şurasının məsələ rəhbəriyəm. Bax, bu zona üzrə. Valla, mən başım çıxmır elə siyasətdən zatdan. Vaxt o qədər dardır ki, elə şeyləri fikirləşməyə vaxt olmur. Siz özünüz seçkilərdə iştirak edirsiniz? Eləmişəm, hə. Sizcə seçkiyə getmək yaxşıdır, yoxsa boykot eləmək? Getmək yaxşıdır, əlbəttə ki. Niyə? Gedib seçməlisən də, necə anlayın? Nə seçkilərdir ki? Sizcə sizdə seçkilər, prezident seçkiləri şəffaf şəkildə keçirilir? Məncə, hə. Hazır siyasi vəziyyətdə mən də seçkiyə getməlidir. Niyə?
ən azından iştirak eləməlidir. Sizcə ölkəmizdə seçkilər şəffaf şəkildə keçirilir? Xeyr. Bak, geçsələr yaxşıdır. Niyə? Ona görə ki, tək partiyayla seçki olmur ki, gələk başqa partiyalar da ola da. Sizcə ölkəmizdə seçkilər şəffaf şəkildə keçirilir? Yox. Seçkiyə getmək lazımdır. Niyə? Ona görə ki, seçkiyə getməsən, o vaxt boykot olur. Seçkiyə gedirsənsə, boykot ola bilməz. Mümkünatı yoxdur. Seçkiyə getmək lazımdır. Sizcə ölkəmizdə seçkilər düzgün aparılır, yoxsa necə olur? Bunu mən valla seçki komissiyasında olmamışam, bunu dəqiq deyə bilmərəm. Yəqin ki, düz olar, düzgün olar yəqin ki. Geçsələr düz olar.